Şuara, birinci bizim təşkilat saatimiz ana dil gününə həsr olunacaq. Bildiyiniz kimi 21 fevral beynəlxalq ana dili günüdür. Hər bir vətəndaş, hər bir insan öz vətənini sevdiyi kimi onun dilini də sevməlidir. Biz vətənə ana vətən deyirik, dilimizə də ana dili deyirik. Deməli, vətən də, dilimiz də anamız qədər əziz, müqəddəs və tutunulmazdır. Biz gurur duymalıyıq ki, biz Azərbaycan dilində danışırıq və təhsil alırıq. Bu dil, Azərbaycan dili, ölü öndərimiz demişdir ki, bu dil mənim gurur mənbəyimdir. Doğrudan da bu belədir. Bu dildə oxumaq, bu dildə danışmaq böyük fəxr edici bir hissdir. Biz deyirik ki, can demişik, vətənə can, anaya can. Bəlkə də elə can sözündən yaranmışdır Azərbaycan. Əgər vətəniniz Azərbaycan canımızdırsa, bizim dilimiz də bu canı canlandıran və bu canı canlandıran bir varlıqdır. Azərbaycan dili çox zəngin, çox mənafətli bir dildir. Bu dildə yazmaq, oxumaq, danışmaq bizim üçün gururdur. Çoxlu nağıl söyləyib, nənəm bu dildə mənə əlifbanı öyrədib, mən sevinə sevinə. Çox sevirəm yurdumu, bayrağını, himnini. Mən sevirəm anamı, həm də ana dilimi. Azərbaycan mənim elim, Azərbaycan mənim dilim. Doğrasa da dilim dilim, başqa dilə çanam deyil. Həm arazam, həm də kiram, axıl təzərə tökülməm. Dilim ölsə, mən də ölməm, ana dilim ölən deyil. Xalqı xalq edər, milləti millət edər, onun ana dildir. Azərbaycan ədəbi dilinin saflığına daim varlıq göstərməlidir. Ədəbi dilin tərəvüşü olmadan mənəvi mədəniyyəti tərəvüşü mümkün deyil. Ana həbs olmasa, ey ana dili, mən səni gördüyüm gözüm demişəm, mən səni ocağın dilim demişəm, mən səni yolunda istesen canımı verin. Anam tersin olmasa, ey ana dilim, sen beni verin. Sen bana her günden üzgün olursan, zaman yazıyor, sen solmamışsan. Dünyada özgürlüğün benim sesimdir. Yaşa dünyada her zaman dilim. Anam tersin olmasa, ey ana dilim, anam tersin olmasa, ey ana dilim.
senin sinemde nefes buluşar. Yolunda istesen canını verir. Anam tek doğmasan ey ana dedi. Sen bana her yüzden üstün olursan, zaman yaşa dolu sen solmamışsan. Dünyada öz dilim benim sesimdir. Yaşa dünyada her zaman verir. Anam tek doğmasan ey ana dedi. Anam tek doğmasan ey ana dilim. Dilimiz çok zengin ve ahenkdar dildir. Dərin tarihi köklərim alicdir. Şəxsən mən öz ana dilimi çok sevir və bu dildə danışmağımla fəxr edirəm. Öz ana dilini bilməyən adamlar şikəst adamlardır. Ümumi milli lideri Heydər Əliyev. Ana dilimiz yuvarlı!